Hər kəsin bu arada sabahı xeyir olsun. Bugün 8 noyabrdır. Hər kəsin bayramını təbrik edirəm. Bir il bundan qabağa gör biz nə streslər, nə həyəcanlar keçirdirdik. Bugün qalibiyyətimizə bax. Görsən, nəinki biz, bütün dünya izləyir ki, Azərbaycan bu dəqiqə hansı zirvədədir. Azərbaycan alınan torpaqları əksəriyyətini demək olar ki, geri qaytardı. Bu münasibətdə bütün hər kəsi, hər birinizi ayrı-ayrılıqda təbrik edirəm. Bu torpaq üzərində bu demək olar ki, vətən uğrunda ölən şəhidlərimizin də ruhları şad olsun. O şəhidlərə bərabər statusu olan bugünkü gündə qazilərimiz var. Qazilərimizə də eşq olsun ki, bu günləri onlar bizə yaşatdılar. Yəni onun üçün ayrıcana minnətdarlığım bildirirəm. Ayrıcana da hər kəsin bayramı mübarək olsun. Eşq olsun Ali Baş komandamıza. Bu gün nədir? Səhər-səhər, səhər ki, biz də sevinç içərisində gəldik. Avtomobilimizi bəzəmişik bayrağla. İş yerimizi gəlirik ki, bəziyə bayrağla. Söhbət nədən gedir? Dönmüşəm az petrola. Bir dənə qazimiz 20 manat pul veribdir. Bax, bunu da sizə göstərim. Bax, burasında bir dənə zalit var. Bunun üstündə az petrol deyir ki, mənim təlimatımda var ki, yəni bu cırıq pulu bank məndən götürmür. Yəni mənlik olmayan bir şeydir. Bunu həmin qazidən götürmürlər. Həmin qazimizdə həddən artıq çox əsəbi vəziyyətdə. Nəyə görə? Bunun əsəbinin üstündə hələ bir il keçibdir. Buna 10 il lazımdır ki, hər ayda buna 2-3 min manat pul lazımdır ki, gedə xarici ölkələrdə gəzə, dolaşa. Yəni bu stresini ata. Hələ yaranın üstündən bir il keçibdir. Yəni bu ən azından əsəbi olar da. Ən azından nəyə demək istəyirəm? Pulumuza hörmət qoyağım. Burada bir dənə zalit nədir ki, bundan yana heç kim bunu qaytarmır. Heç kim sahib çıxmır. Mən ən azından elə ən yaxın qardaşımız Türkiyəni deyirəm, düzdür mü? Mən ora tez-tez gedib gələnəm. Türkiyədə bir dənə Türk lirəsinin 4 yerə bölünmüşünü belə öpürlər, qoyurlar anlarına ki, bu mənim paramdır. Mən buna hörmət qoymalıyam, mən buna sahib çıxmalıyam. Yəni ən azından nəyə görə pul məsələsində Türkiyə, yəni arxalandığımız, dayandığı, arxa dayağımıza söhkəmli gedib Avropalı yoxşuyuruq. Nəyə görə? Niyə gedib Amerikalı yoxşuyuruq ki, bunların pulların rəngi dəyişdirsə, bank götürməsin və yaxud da ki, vətəndaşdan götürməsinlər. Mən özüm şahidiyəm ki, Türkiyədə 4 yerə bölünmüş bir pulu kim də ən axırıncı hərəsini ayrı-ayrı bir kəxslər gətirsin, versin. Ən axırıncı bu nömrə üstündə olan pulu kim versə, pul onundur. Ona pul veriləcək. Yəni, bu dərəcdə hörmət qoyurlar. Biz nəyə görə bu banklar bu pullara hörmətsizlik edirik? Yəni, nəyə görə? Bunun burasında zalet olanda nə olur ki? Bax, banklara deyirəm, az petrol götürməyib, düzdür mü? Banklar nəyə görə götürmür? Nəyə görə hörmətsizlik edirlər bu pulu? Ar olsun banklara. Əgər bu pulu götürməyən hər hansı bank varsa, ar olsun onlara. Mən deyirəm onlara. Bibindən öpəyərəm, yaxşı, əsəbləşmə. Ay, cibimdə pul keyif görür, yaxşı, yaxşı. Ay, pulundan gəlmir, qaybəl. Yaxşı, əsəbləşmə bir. Ay, şunlar, damadı qeydə qalış. Damadı niyə edilir? Yaxşı, yaxşı. Ay, ben millətim, sən yaxrəndən. Bu gündə hüsləndəyəm, ama bu gün bir sənə məlzəndə. Adam bu gündə ne diyor? Ay, şunlar. Bu gün olmaz. Milletin acı, devlet milletimizin. Apılık acıma ben bulacağım. Yok olmaz, datıl götürün, datılı. Ay şu olan. Milleti incitmeyin. Rulda sana, rulda sana. Milleti incitmeyin. İstemem. Ot biletin özü biri bıraktı. Ay incitmeyin milleti. İncitmeyecekler. Ha yaxşı, əsəbləşməyin. Biraz özbe gel, suyu sonra. Tabii biraz su gelecek. Kaç lazım? Yetecek o. Neyim? Cırık pul verip bir özü öldürüyor. Ne yapıyor? Yola uğraşıyor. Saçlı şeyle danışacak. Doğar ya bak. Bunlar da yetimsiz. Bunlar da muharebe gelenler. Canan şanlarım. Tamam mısın? Hər kəsin sabahı xeyir olsun. Bax, səhər-səhər bugün 8 noyabrdır. Səhər-səhər gəlmişik yanacaq doldurma məntəqəsinə. Hamı bayramı mübarək olsun. Bir dənə qazimiz burada. Baxdım ki, həddən artıq çox səsli küydüdür. Yanacaq doldurma məntəqəsi az petrolda. Mərdəkandan şəhərə gedən tərəfdə sağda az petrolda. Baxdım, həddən artıq çox səs küylüdür. Düşdüm məndə, problem nədən irəliyə gəlir? Yazıq, ailəli içə maşınladılar. Bax, bu az petrola verilən, bax, bu 20 manatlıq, fikir verin. Bax, burasında bir dənə skoçu var, baxın. Bax, buna bir dənə skoçu var. Bundan yana, bax, bu pul götürülmür. Az petrol da nə deyir? Deyir, mənlik heç bir şey yoxdur burada. Sadəcə olaraq deyir,
banka veririk, bank götürmür. Yani bu banklarda bu ne hörmətsizlikdir. Yani bu bayram gününde de inan ki səhər-səhər çıkmıştık ki biraz şenlənək, biraz ana bugün bilirsiniz de bir illik qalibiyyatımızdır. Bir balacana şəhərdə stres atağı, qazilərin evinə gedək, şəhidlərin qəbri üstünə gedək. Yani bunları yaşamaqdan biz gör səhər-səhər əsəbimizi gör nəyə pozmuşuq. Həddən artıq özünü dilovlaya bilmirdi. İnan ki, yerdə az qalırdı ki, dili qatlansın. Ancaq düşüb su verib, sakitləşdirmişik ki, yani bir balacana ötüşdür da, yani bunlarda da günah yoxdur, bank eləyib. Artıq ondan sonra da bunlar götürüblər, mən də həmin 20 manatı verdiyim, bu pulu aldım, bu pulu aldım. Yani ən azından mən bax, həddən artıq çox Türkiyədə getmişəm, hər yerə getmişəm. Türkün lirəsini 4 yerə parçayla ver, böl ver, cır ver. Deyir, indi biz də Türküyük, bizim də bayrağımız Türk bayrağı, biz Türk ordusu da gördün də necə bizə də bu aralarda nə qədər də sahib çıxdı, nə qədər də köməkli elədi. Əgər biz də Türküyüksə əgər, bu Türk nəyə görə 4 yerə bölünmüş bir dənə pulu, bölünmüş bir dənə pulu buna sahib çıxır, biz bir dənə burasında zəlif var buna sahib çıxmırıq. Yəni bu nə ilə bağlı ola bilər? Sizcə baxın. Yani biz özümüzə hörmət qoyuruqsa, elənsə də pulumuza hörmət qoymalıyıq. Yani xəbəriniz olsun. Yani bu həddən artıq əgər bankların işidirsə, ar olsun banklara ki, bu cırıq, bu qazini, bir də nədir ki, bu zalitdən yana bunu səhər-səhər əsəbləşdirir. Özdə hansı gündə, bugünkü gündə, 8 noyabr günündə, ən gözəl günündə, ar olsun elə banklara ki, bunu götürmürlər. Əgər torpağına hörmət qoyan, şəhidinə, qazisinə hörmət qoyan şəxs, eləncinə də cırıq-cırıq puluna sahib çıxmalıdır. Xəbəriniz olsun, ar olsun bunu götürməyən banklara.